Balakəndə qapalı müəssisələrdə tibbi maskalardan istifadə etməyənlərə qarşı reyd keçirilib. Balakən polisinin keçirdiyi reyd zamanı əsasən sakinlərin sıx toplaşdığı qapalı müəssisələrə baxış keçirilib. Həmçinin rayon ərazisində yerləşən iaş obyektlərində monitorinqlər aparılıb. Müşahidələr zamanı rayon ərazisində fəaliyyət göstərən müəssisələrdə karantin qaydalarının pozulduğu aşkar edilib. Həmin şəxslər saxlanılaraq polis şöbəsinə gətirilib. Müəssisə sahibləri ilə maarifləndirici söhbətlər aparılıb. Karantin qaydalarına riayət olunmasının vacib olduğu bir daha diqqətə çatdırılıb. Ümumiyyətlə pandemiya dövrü ərzində rayonda karantin rejiminin pozulması, həmçinin sakinlərin qaydalara əməl etmələrinə dair tədbirlər görülüb. Saxlanılan şəxslər barəsində 211-ci maddə ilə hər birinə protokollar tərtib olunub. Bu kimi tədbirlərin pandemiya dövründə davam etdiriləcəyi bildirilir.